Bütün Toyota sevərlərin demək olar ki bizdən soruşduğu bir dənə sual var. Maşında ECU power düyməsi var. O düymə nə işə yarayır? Bu demək olar ki bütün Toyota'larda var. Hətta 90-cı illərdən bu tərəfə Toyota bunu maşınlarına qoyub. İndi mən Land Cruiser-də izah edəcəm, onu bilik gəl avtomobillərə də bu şamil eləmək olar. O düymə aslında o funksiyanı yerinə yetirir. Gəlin göstərək. Power knopkası. Nə vaxt ki siz bunu basırsınız və burada ekranda power göstərir. Deməli onda artıq bu rejim aktivdir. Elektron transmissiya idarə etməsi adlandırılır bu rejim. Nə işə yarayır? Deməli pillələrin ötürülməsini gecikdirir. Həm yuxarı doğru, həm aşağı doğru. Nəticə itibarilə siz daha yüksək motor dövrləri ilə pillə dəyişirsiniz. Onda da nə olur? Maşın daha güclü formaya gəlir. Belə deyək, bunu normal rejimdə sürsəz də çox vaxt hiss eləməyəcəksiniz. Amma məsələn maşını yükləmişsiniz və yaxud da məsələn mənim maşınımda həddən artıq böyük təkərlər, yəni 35 təkərlər var, most işləri ona uyğun olmasa da. 35 təkərləri, həmin ağır diskləri rahat şəkildə dartıb aparmağa, off-road rejimində və yaxud da nəyisə qoşub dartmaq istəyəndə bu rejimdən istifadə edə bilərsiniz. Hərçənd ki, bu rejim normalda daha belə maşın başqa cür aparmalıdır özünü. Hazırda təkərlər də böyükdür deyə bu rejimi işə salanda maşın daha rahat işləyir. Yəni ki, siz elə belə maşınlar sürmürsünüz, siz Toyota sürürsünüz. Belə.